Sual budur ki, zəkat nədir və hansı şeylərə zəkat vacib olur? Cavabı budur ki, zəkat müqəddəs İslam dinində vacib əməllərdən biridir. Qurani-Kərimdə həmişə bir çox yerlərdə namazın yanında e, onun vacibliyi zikr olunub. Yəni buyurub ki, Allah təala namaz qılın, zəkat verin, namaz qılın, zəkat verin bir sıra ayələrdə bu var. Deməli, zəkat vacib əməllərdən biridir. Namaz kimi Deməli, 9 şey var ki, əgər biz o 9 şeyə sahib olsaq, müəyyən bir miqdara çatanda o şeyə deməli zəkat vacib olur.